Binəqədi rayonunun Biləcəri qəsəbəsi Məmməd Səid Ordubadi 7A ünvanında yerləşən Kalxoz Bazarı Binəqədi rayonunun Biləcəri bələdiyyəsinin sərəncamına əsasən 2002-ci ildə çıxarış çıxarılıb, yüngül konstruksiyalı bazar tikilməsinə icazə verilib. Ümidov Dilsiz Əhməd oğlu sənət verilən vaxtdan həmin bazarda direktor vəzifəsində çalışıb, vergini, kommunalı, dövlət sosial müdafiə fondunu hər zaman vaxtı-vaxtında ödəyib. Buna baxmayaraq, Dəmir Yol Qapalı Səhmdar Cəmiyyəti 2016-cı ildə müqavilə bağlayıb. 24 min AZN icarə haqqı ödənilməli idi, imkanı olmadığı üçün ödəyə bilməyib. Borca görə Dəmir Yol Qapalı Səhmdar Cəmiyyəti Komersiya Məhkəməsinə verilib. Qərar qəbul edilib. Məhkəməyə verilməsinə baxmayaraq, 26 min AZN ödəməyə hazırıq, amma qarşı tərəf buna razılıq vermir. İndi də bu məsələ ilə bağlı Əlincə AMC hüquqşünası Zəfərbəyli Orxan Əjdəroğlu televiziyamızda müsahibə verdi. Yanımızdadır. Hal-hazırda müəllim salam. Zəhmət olmasa özü təqdim edəyərsiniz. Orxan Zəfərbəyli Əlincə AMC-nin hüquqşünasıyam. Yəni bu yerin sökülməsi, dəmir yoluna əlaqədar məsələ. Məsələ burasındadır ki, Azərbaycan Dəmir Yolları ilə Əlincə AMC arasında uzun müddət gedən məhkəmə çəkişməsi var. 1 ildən artıqdır gedibdir. 1 ildir. Bəli, bir ildən artıq müddət ki, artıq məhkəmə qərarı qəbul edilibdir. Orada icra edilməmə ilə bağlı idi bugünkü məsələ. Bizim də orada icra etməmək istəyimiz tək bazar və burada gördüyünüz bu kafe deyil. Məsələ orasındadır ki, bunun bir qismi Azərbaycan Dəmir Yollarının ərazisinə düşsəsə də digər bir qismi düşmür, mülki hissədir. Ona görə də həmin hissənin boşaldılması ilə bağlı mübahisə yaranıbdır və məhkəmə qərarında bizim Əlincə AMC üzərinə bir öhdəlik qoyulub müəyyən məbləğin ödənilməsi ilə bağlı. O hissədə bir kompromisə getməyə çalışırıq Dəmir Yolları ilə. Burada əsas mövqe bazar cəmaatını qorumaqdır bütün ümumilikdə. Yəni uzun müddət gedən pandemiyadan sonra çətin şəraitləri var. Bugün buranın sökülməyi belə deyək, bazar cəmaatına da mənfi təsir edəcək. Amma belə deyim ki, Azərbaycan Dəmir Yolları da, mühafizə orqanları da, bugün İcra Probasiya İdarəsi də buradaydı və sağ olsunlar, təşəkkür edir ki, loyal yanaşdılar və qərarın icrasını təxirə salmaqda köməkli göstərdilər hər iki tərəf elə. Öz növbəsində bir 10 gün möhlət verildi bizə. 10 gündən sonra inşallah bu məsələ ilə bağlı ya bazarın boşaldılması və yaxud hansısa bir kompromisə gedib bizim üzərimizə düşən öhdəliyin ödənilməsi ilə bağlı bir addım atmağı düşünürük. Hesab edirəm ki, dəmir yolları ilə də bir razılıq əldə eləyəcəyik. Çünki ölkə səviyyəsində də bugün belə deyək də vətəndaşların ümumi maddi vəziyyəti nəzərə alınır deyə yuxarı səviyyədə də buna həmişə çalışırlar, kömək edilsinlər. Dəmir yolları da öz növbəsində bugünə qədər loyal yanaşıb, bundan sonra da hesab edirik ki, loyal yanaşacaq və bir ortaq məxrəcə gələ biləcəyik. Təşəkkürümüzü sizə bildiririk. Hal-hazırda vətəndaşların da elə millətdə elə bunu istəyir ki, bazarda da o alıcılar deyək, satıcılar deyir. Hər kəs öz fikirləri belə bildirirlər ki, bura yaxındır bizə. Yəni narahat olurlar ki, hətta ki burada nə qədər şəhid ailələri var, qazilərimiz var. Yəni hal-hazırda burdan qidalanırlar bu bazardan. Yəni bunun haqqında da qısaca istəyərdim. Bəli, var şəhid ailələri, qazilər var. Burdan minə yaxın insanın çörəyi gedir. Burada bir 100-dən artıq işçi vardı ki, onların hər biri öz ailələrinə çörək aparırlar. Hesab eləmirəm ki, dəmir yollarının da mövqeyi kəskindir bu məsələdə. Çünki bu gün də razılığa getdi, bir neçə gün əvvəl də bu məsələ olmuşdu. Sadəcə bir çıxılmaz vəziyyət gətirib bu yerə çatdırıbdı. Amma bizim tərəfdən də, dəmir yolları tərəfdən də hesab verib bir kompromis əldə edəcəyik. Biz də istəmərik ki, bazar cəmaatı işsiz qalsın. Təbii ki, düşünmürəm dəmir yolları da onu istəyə. Ona görə elə bilirəm ki, bir razılıq əldə eləyə biləcəyik. Buradan biz səhər çəkilişdə, yəni gələn zamana... Orada bəli, 26 min manat bizim tərəfimizdən bir öhdəlik var, ödəməliyik. Biz həmən məbləği ödəməyə hazırıq. Sadəcə olaraq o məbləği bir müddət bundan əvvəl də o həmən minvalda söhbətlər getdi, danışıqlar aparıldı. Sadəcə həmin vaxtı bütöv şəkildə o məbləği ödəmək imkanımız yox idi. Bugün isə bizim tərəf müəyyən indi öz şərtlərini zorlayaraq həmən məbləği düzəldib ödəməyə hazırıq. Bundan sonra ki... Qarşı tərəfdə direktor fikrini belə bildirdi ki, yəni 150 min, 160 min... Başa düşür, amma bəli elə bildirdilər. Amma real məbləq məhkəmə qərarında da 26 min göstərilibdir. Bir də o 26 mindən sonra müəyyən dövr ərzində bizim işlədiyimiz, hansı ki arendanın verilmədiyi müddətlər vardır ki, bu da razılığa gələ bilməməyimizdən asılı olubdur. Biz də ödəməyə hazırıq. Bundan sonra da fəaliyyətinin davam etdirilməsinə, bazar cəmaatında öz çörəyindən olunması üçün nə addımlar lazımsa biz atmağa hazırıq bundan bağlı. Həmin məbləği də ödəməyə hazırıq. Yəni mövqeyimiz bir mənalı şəkildə barışıqla çıxış edirik, razılığa getməkdir. Təşəkkür.
Oğlumun da qəhrəmandır, əsgərlərin, Qocada rəhmətlidir. Hamı da tanır, qəşək, bütün dünya tanır onu. Veteranlar da var. 5 qardaşdan 3 şahsdır. Hamısı ailəsinə, prezidentə səsləyir. Vergi nədir, vergi verir? Oğlumun, verməyib dövlətin verir üçün pandemiya olub. Tövbələtdə verir də bu ki. Hədətə vəzifəsiz, dostlar. Bir dənə bazar. Kir hərlənin, görün orada bir dənə normal insan var. Hamı kasıbdır, hamısı. Bir şəhər yepalasını dolandırır orada. Bu iki tikim yaratıb qəmişlik edir bura. Hamısı ailəsinə. Çarp bütün, hər bütün kanallarda açılıb, hamısı çəksin, gündəmə çıxsın, görsün belə haqsızlıq olar. Qalmadılar. Pandemiya olub, cəmaət evdən bara çıxıb, cəmaət qırılıb batır olsun. İndiyə qədər bu bazar vaadə heç bir problem yoxdur. Onun indi problem yoxdur bu. Söhbət olur. Həmin Əliyev Ramin. Neçə ildir bu bazarda çalışırsan? 15 ildir. Bu qardaş gətirib malımı satıram, ucuz bazardır, gətiririk cəmaətlə dolanırıq bir-birimizdən. Məndən başqa bax burada yüzlərlə adam var. Hamısı da gəlir ailəsinə bir para çörək aparır qardaş. Gəliblər buranı da alırlar dəmir yolun ərazisi. Dəmir yolu bura elin cəmaətin yeri. Cəmaətin yeri də cəmaət ailəsinə çörək pul. İkinci qrup əlidir. Ha gəlsin də veteran var. Hamısı kefilir orada burada. Ha cəmaəti bezdirməsinlər də qardaş. Neçə gündür bu söhbətlər başlayıb? Ha söhbət elə mən bura gələndən 1 ildir başlayıb bu şey. Cəmaət ailəsinə 5 manat çörək pul aparır. Bayram günü hamısı malın dərdini çəkə bilmir. Pulun vermir, dəmir yolun vergisini vermir qardaş. Burada pandemiya vaxtı idi. Polka pulu bunlar almıblar. Cəmaəti başa düşüblər. İndi gəlibsən, sən müdürü dəyişsin, mən istəmirəm mən sənə. Mən öz müdürümü istəyirəm, qardaş. Hamısı belə olsa, hamısı çıxacaq, vətəndaşdan imtina edəcək, dəmir yolunu bağlayacaq. Bu da ki, dövlətə protiv. Bir cəmaət ailəsinə 5 manat çörək pul aparır, prezidentimizə kömək deməkdir. Qardaş, sən bazarını işə bağlayırsan. Anacan, siz də öz fikriniz? Mənim fikrim, sözüm var. Biz indi vəziyyət pisdir. Hamı bu bazarla 9 ildir bura gəlmişəm. Mən bu bazarla dolanıram. Əgər mənim vəziyyətim yaxşı olsa, mən Lənkəranda oturaram özüm üçün. Axı mən oturdum, təklik olmur. Mənim nəvələrim var, tələbələrim var, saldatlarım var, dünyadan gedənlər var. Ağsaqqalıyıq biz. Mən bir ana kimi, bir vətəndaş kimi xahiş edirəm. Bütün azərbaycanlılardan, bütün bu işlərə baxılacaq. Hamımızdan mən xahiş edirəm bir ana kimi. Bu bazara mənim ehtiyacımız var bizim. Mənim yox, bütün analarım, bacılarım var. Bu bazarı belə eləsinlər ki, bizi buradan didərgin salmasınlar. Mənim bu bazara ehtiyacım var. Mən öz uşaqlarımı, indi bu zamanada belə olar ki, biz uşaqlarımızı yedizdirməyək, biz uşaqlarımızı gedizdirməyək, biz Xeyşərazada gedməyək, bizim uşaqlarımız geçsin, pis yola vadar olsunlar. Pis yola vadar olsunlar, uğrunluq eləsinlər bir ana kimi. Harada istəyirsiniz, məni aparın, mən gələrəm. Amma ki, siz bu bazarı dağıtmasınlar. Kim olur olsun, dağıtmasınlar. Bu cəmaat, analar yazıqdır. Neçə ildir burada işləyirsiniz? Mən 9 ildir bu bazarda işləyirəm. Ondan qabaq da ayrı bazarda işləmişəm. Mən bazarlarla dolanıram. Azdan çoxdan. Bax, bu bazardan ucuz bazar yoxdur. Bütün Biləcər, Lənkəran, Bebilə məni tanımır, bu Biləcər tanıyır. Hamı gəlir bu bazara. Axşam bazarı olanda ucuz satırı, baha olur, ucuz olur. Yer pulunu bizdən az alırlar, bizə hörmət edirlər. Biz necə indi qanar ki, indi biz çələkülərimizi bu əziz gün gəlir, bu götürək çıxayıq gedir. Onlar toxun acıdan xəbəri yoxdur. Biz acından ölürük. Toxların bizə dayanmasın, biz yazıqıq. Hə. Qardaş, zəhmət olmasın, siz də fərqləyin. İbadullayev Zöhrəm. Siz də bu bazarda işləyirsiniz? Bəli, bazarda işləyirəm. Nə satırsınız? Mir meyvə, al verirəm. Neçə ildir çalışırsınız? 16-17 ildir. Səbəb indi bu son zamanlarda əsas vəziyyət? Mən valla bir il olar çalışırlar da. Çalışırlar ki, bizim müdiriyyətin əlindən buranı alsın. Burada dəyişilməsini istəmirik. Bizim müdiriyyətimiz əla müdiriyyətdir. Bütün hər şeydə keçir. Söhbət müdiriyyətdən gedir ya bazarın sökməkdən gedir? Bazarı sökərlər, yerindən nə eləyərlər, öz fikirlər də bilinmir ki bu. Bunu bütün dünya bilsin ki, yəni ki, burada gör nə qədər 1000 nəfərdən çox adam yaşayır burada. Burada dolanır, burada ailəsini saxlayır. Hamısı burada saxlayır. İndi gəl yapışıqlar ki, çıx bazardan, çıx bazardan. Nətər olur. Öz mənim də iki qardaşım da Qarabağ əhlidir. Anam, bəli, anamın əmisi oğlum milli qəhrəmandır. Birbaşa prezident özü verib. Bizim kəndidə məktəbin adını daşıyır. Ələsgər müəllim. Biz xahiş edirik yuxarıda oturanlardan bizim bazarımıza el vurulmasın, dağılmasın. Bax, mən Cəbrayıl rayonlanam. Neçə ildir qaşqın yaşayıram. Mənim çörəyim bu bazardan çıxır.
4 uşaq anasıyam. 60 yaşım var. Mən pensiya almıram. Yoldaşım pensiya almır. Nəylə dolanmalıyam? Mənim balalarıma iş yeri yoxdur ki, iki oğlum var. Getsin işləsin, anasını saxlasın. Mən nəvələrimə baxıram, balalarıma baxıram. Özümün evim yoxdur. Yarımçıq binada qalıram. Çörəyim burdan çıxır. Gündə biri gəlir ki, buranı boşaldın. Biz bura rəhbərlik eləyək. Biz burada işləyirik, çörək qazanırıq, ticarətlə məşğuluq. Bizi qane eləyir. Bizim bazar komumuz, rəhbərimiz də bizdə istədiyimiz pulu veririk. Pulumuz olanda, bazar işimiz, satışımız olanda pulu ödürük. Olmayanda bizdə hörmət eləyirlər. Biz başqa rəhbər istəmirik, başqa burada adam istəmirik. Biz öz rəhbərimizi istəyirik ki, başımızın üstündə dursun. Biz de burada çörek kazanıp balalarımızı, evlatlarımızı saklayalım. Bir aile kimiyiz biz burada? Biz etiraz veriyoruz. Biz Mervan Aliyev'e fahiş ediyoruz. Prezidentten fahiş ediyoruz. Biz ona fahiş ediyoruz. Bizim pazarı bağlamasın. Bu kadınlara yazacağız. Ben 60 yaşımın ben pensiyonlarım. Ben oraya gitmeliyim. Bu soyuqdan mal satırsa bunu yerinden atmak düzgün hərəkət deyil. Bizim dolançımız yerimiz yoxdur. Yani, mən 60 yaşındayım. Biz nəvəli oynadan baxdığımız değil. İşlemeliyim ki, mən pensiyalım dolanım. İndi hara gedim? Açsın məni söylə, mən qardaş hara gedə bilərəm? Zavodun yox, fabriki yox. Zavodun yox. Hadi işləyək. Mən bir şey yoxdur. Heç bir şey yoxdur. Uşaqlar tam təbəldə. Özünə fərqi. Uşaqlarımız birləşmişik. Burada müdiriyyətlər bizim xeyrimizə, şərimizə gedib gəliblər. Yəni bir ailə kimiyik burada. Buradan çıxsaq bizim balalarımız ac qalacaq. Çünki heç yanlış iş heç bizim xəbərimiz yoxdur. Bizdə ki qışın günüdür də. Şoraba vaxtıdır, malı çox atmışıq. Cəmaata nədir bayram ədaviyyatı qoyub hamısını. Narahat olmuq. Biz de narahat olduk. Bak, konkalarımızı atıp gelip oturmuşuz. Gelir veren kimi, millet yığılır, kalır veren kimi. Demir olsun, kapalı sende cemiyetinde değil, 26 bin manat borcu var. Burada mı değil, ayı 300 bin verimlerdi. Her yığışma korkusuna yaşıyor da. 2 yıl bundan kabak olmuştur abi bir kere. O bizde tezden olur. Yığışma korkusuna yaşıyor. Hara gidelim, nece gidelim, nece dolanalım. Bizim rehberliğimiz. Bizim xeyrimizə, şəhərimizə, hər bir işimizə yarayır. Lazım olanda gəlib borc pul alıb, mala gətirir. Biz elə kimi rəhbərliyimiz olan yerdə. Biz başqa rəhbərliyə deyirik, kasıbların dostunu çıxardırlar, tanımadığımız bir adamı gətirib qoyurlar. Məlumat vermirlər, gələn də çıxırlar. Beşlərimizi söküb aparacaq. Ya bizə vaxt verməlisiniz, biz 20 gün bu işləri görəyin, təhvil verək. Ya da bugünkü gündə biz... Səbəbkar tərəfə deyirik də, səbəbkar tərəf bugünkü gündə razılıq vermir. Bu bayram günü həm işçiləri, həm bazardakıları hamısını qovmağa hazırdır. Və bugünkü gündə şöbə müdürünün Məhməd Rəsulun adından 300 min bizdən pul istəyirlər. Amma hal-hazırda 26 min olan məbləği biz ödəməyə hazırıq. Sonra da 3 gündən sonra təzədən gəliblər, 144 min pul istəyirlər və ayda da 2 min manat dəmir yol MMC şirkətinə biz ödəməliyik hal-hazırda. Amma bugünkü gündə bizim onların qətnamə gətirdiyi qərar yazılıb burada 24 min 26 min manat biz pul ödəməli. Bu pulu da ödəməyə hazırıq. Bunlar bizimlə razılaşmayıb, bizi binadan qovmaq istəyirlər. Hal-hazırda da binanın bizim özümüzə məxsus olduğu. Onlar sadəcə bizimlə müqavilə bağlayıblar. Sadəcə boş torpağa. Bugünkü gündə bir sahibkar kimi bu binanı biz öz zəhmətimizlə, öz sərmayəmizlə imkan dairəsində tikib hazırlamışıq. İndi hal-hazırda icraçılarla bir yerdə bizi buradan çıxartmaq istəyirlər. Heç bir sənəd göstərmədən sadəcə bir qərarlar var. Deyirəm, hal-hazırda bugünkü gündə bu tikintinin tex pasportunu, bir sənədini göstərin ki, dəmir yol MMC şirkəti tikibsəsə, biz bugünkü gündə çıxmağa hazırıq. Ya da biz bugünkü gündə bu qoyduğu qətnama məhkəmənin qoyduğu sənədlər üzrə 26 min manat ödəməyə hazırıq. Qazilərimiz var, yüzlərlə şəhid valideynləri var, yüzlərlə burada insan verməlumat verir. İnsanları bayram günü, biz sizdən 20 gün vaxt istəyirik, siz bizə razılaşmırsınız. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidməti ilə əlaqə saxlaya bilərsiniz. Və qətnamədə də tək 26 min puldan söhbət getmir, həm də bu 26 min pulun ödənilməsi ilə birlikdə buranın boşaldılmasından söhbət gedir. Səbəb? Səbəb qətnamədə yazılıb. Biz bunu bugünkü gündə 20-ci ildə çıxarılmış qətnaməni 3 gün bundan qabaq gətirib göstəriblər. 3 gün ondan da qabaq, 5 gün qabaq yaxınlaşıb Məhəmməd Rəsulzadə şöbə müdürü bizdən 300 min manat təklif edir. O da dəmir yolun adından qala verir. Adından sonra
bildiğinden sonra burada insanlar burada şehit alanları, qazilər işlədiklərinə görə yaxınlaşdılar ki, yəni sizə hörmət kimi 144 min verərsiniz və ayda da 2 min manat təklif edədilər. Amma biz yenə də onunla razılaşmırıq. Əgər bu da məhkəmənin tələblərinə 26 min manat pul tələb olunur və biz də onu ödəməyə hazırıq. Onlar bugünkü də onun razı olmayıb, bizim qoyduğumuz sərmayələri, yetişdiyimiz yerlər, onların sadəcə bizimlə müqabiləmiz torpaq müqabiləsi var. Amma heç bir tikinti olmadığına görə biz eləmişik. Biz də deyirik ki, bu başı tərəfinə, icraçılara ki, bizə 20 gün vaxt verin, biz buranı sökəyək, dağıdaq, özümüzə aid olan materiallarımızı gətirək, boş torpağımızı qaytaraq. Onlar onunla razı olmur. Bayram günü deyirlər ki, bizə ki, bugünkü gündə 144 min və 2 min manat ödəyin, siz burada işləməyə hazırsınız. Yoxsa onlar tərəfin başqa onlara aid olan özləri qərar çıxardır, müdiriyyət təyin olunacaq. Yəni sadəcə biz, müdiriyyət dəyişiləcək? Hə, müdiriyyət dəyişir və kollektivlə bir yerdə bütün kollektivi, bütün bazarın işçilərini çıxardıb, özləri gələcəkdə burada indi müasir nəsə eləmə fikirləri var hal-hazırda. Quruma düşür. Bizim də bu bunlarla müqavilə bağladığımız hansısa bir torpağa olan heç bir tikililəri olmayıb. Sadəcə boş torpağa müqavilə bağlamışıq. Bugünkü gündə nə bizim kompensasiyamızı ödəməyə fikirləri var, nə də bizə yaxın dururlar. Sadəcə hər gün bu məsələlərdə 144 min və 2000 icra sənədinə əsasən, məhkəmə qətnaməsinə əsasən biz məhkəmə qətnaməsinin icrasını tələb etməyə gəlmişik və dəfələrlə burada olduq. 2021 ilin iyun ayında gəlinib, hər dəfə müddət istənilib, təxirə salınıb, dekabr ayının 21-inə qədər müddət verilib, dekabrın 21-ində yenidən müddət istənilib, dekabrın 24-ü günü yenə təxirə salmışıq və bu günləri icrasını, ancaq qətnamədə nəzərdə tutulan tələblərin icrasını təmin olunmasını tələb edirik. Başqa əlavə məlumat qətnaməsində konkret olaraq məhkəmənin qətnasında boş torpaq qeyri-yaşayış göstərin görün burada qeyri-yaşayış vəkilləri də iştirak göstərin olmayıb bizim vəkilimiz adımız olmayıb burada. Bütün hallar araşdırılır. Bir zəhmət olmasa təqanı mədir. Bir göstərin də. Göstərin burada hansısa tikilidən bir söhbət gedirmi burada? Baxaq. Oxuyun görün var tikili. Var burada inzibati. Yerləşən yaşayış sahəsi 4110.6 kvadrat metr olan qeyri yaşayış sahəsinin Azərbaycan Qapalı Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə təhvil verilməsi vəzifəsi sizin üzərinizdədir. Bəli. Qeyri yaşayış sahəsi. Bəli, biz razıyıq da. Həm də tələb olunub ki, pul ödənilsin, düzdür? Bəli. Onu ödəməyə hazırıq. Ödəməyə hazırıq. Amma hal-hazırda burada yazılmayıb ki, hansı sahədə tikinti var, bir mərtəbəli ya iki mərtəbəli. Bunları siz dikmişsiniz, yoxsa biz dikmişsiniz? Mütəxəssis rəyi də var. Gəlin çıxağın bayıra göstərin. Biz lazım olan əgər gəlib şikayətnamə əsasında müəyyən. Buyur göstər. Sənəti çəkin. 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 2002-ci ildən bizdə sərəncamımız var burada. Bələdiyyə deməli bir dövlət qurumudur, yəni idarədir. Səlahiyyəti yoxsa niyə bunu verib 2002-ci ildə? Heç bir sənədlə bunlar maraqlanmadı, heç qəbul etmədilər. Deməli bələdiyyə idarədir. Bunu da 8 nəfər bələdiyyənin İkisi arxasından qorxuyur. Qaldı bu tərəfə, bizə yeraltı U5-ləri veriblər. Dəmir yolu verib, biz oranı götürmüşük, çox bələdiyyətlə. Təmir eləmişik. Rastovdan olan motorlar, hava motorları. Biri 5000 manatdan. Yerin altındadır. Gedib çəkib, baxa bilərsiniz. Bu boyda xər çəkilib bura. İndi 1 manat vermirlər ki, ala çıx git burada. Bunların tələbi budur. Elə kağızlar yazmağa nə var ki? Mənim bir dəfə özünüzü təqdim edin, zəhmət olun. Bəli, umudur, Dilsuz Əhmədoğlu. Buranın direktoru yəni. Önkü gündə göstərsinlər ki, bu tikiliyə aid bir şey olsun. 99 illik müqaviləmiz var bələdiyyə ilə. Bunu verib ki, tikin bir konstruksiyalı bazar. Mənim hər il pulunu ödəyirdiniz, deyirsiniz? Bəli, biz dövlətin vergisini də ödəmişik. Vergisini də ödəmişik. Sosial fondu da ödəmişik. Sosial fondu da vermişik. Verəm dövlətə xeyir, işıq da verəm, o da dövlətə qursun ki. Bəs mən neyim gəlib, deyir mənə imin, 2000 pul verməlisən, sən mənim torpağıma ayaq basdığına görə. Bəli, 2000 pul verməlisən, onlardan əlavə 2000 mənim pul verməlisən, sən mənim torpağımda ayaqımı basırsan. Bu torpaqda da boş sahəyə, bu torpaqda da bir tikil olmuyor. Buranın hamısını özümüz tikmişik. Hamısını daşı daşı da qoymuşsan qardaş, bunu bura gətirmişsən, qardaş, yox özür istəyirəm, siz də bizə vaxt verin, siz bizə torpaq vermişsiniz, düzdür, 300 min pul istəmişsiniz. Mənim qeyri yaşayış sahəsinə dair icarə müqaviləsi bağlanmışsınız. Sonra 144 min istəmişsiniz,
Biz de size deyirik ki, boş torpaq verin siz kardeş. Kardeş, boş torpaq verin sen mənə. Üzdür, mən də sənə boş torpağı qaytaram da. Müqavilə neçə illik bağlanır? Bir illik. Bir illik bağlanır. Bir illik bağlanır. 2016-cı ildə, 2017-ci ilə qədər müqavilə bağlanır. Sonra müqavilənin təzəmləri bizə xəbərdar eləmirlər. Altdan-altdan verirlər bir məhkəməyə. 17-yə qədər niyə bağlamamışsınız müqavilə? Niyə bağlamamışsınız 2017-də? Eşidirsən mənə. Bir yuxtar niyə bağlamamışsınız? Başka fikir yani sahipkar fikirləşən yoxdur. Bugünkü gündə vətəndaş fikirləşən yoxdur. Bugünkü gündə prezidentimiz də sahibkarlara deyib ki, kömək. Bəli, sahibkarlar. Kömək sahibkar. Çünki mən sahibkaram qardaş. Mən sahibkaram. Mən yüzlərlə insana çörək verirəm. Yeri gəlib pandemiya vaxtı işləməmişik. Rayonlardan heç bir gəlməyib, hamısı bağlanıbdır. Mən burada 1 manat yer pul almamışam heç kimdən ki, evimizə çörək aparım. Sən buranı bəs bağlayın, sahibkaram, sən mənim əlimdən tutmalı. Əksinə deməlisən ki, dəmir ol, mənim ərazimdəsən, ev yox, bu zamanı çörək ver. Da sən gəlib mənə yükləməməlisən ki, 300 min borcum var. Çıxalım bari. Bir şey oldu qardaş. Çıxalım bari, yerimizi göstərin. Gəlin, xaşın, mən yerimizi göstərin. Gəlin, xaşın, gəlin, xaşın, gəlin. Sənət, əsən, sənət bunu vermiş. O, belədiyədən bəllən sənət bunu. Çək, gəlin, çək. Bunun arasında kollar var. Kimin adı da kimin kolu olacak? Belediye de.